Hər vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizdə sizə göstərəcəyimiz süjetlərin anonslarını izləyək. Qəçər Zeyid kəndinin içməli su problemi, Gəncəyə yağan leysanın fəsadları, Tovuz sakinin problemi öz həllini problemdə tapdı. Bizim həyat layihəsi uğurla davam edir. Bizim həyat layihəsi uğurla davam edir. Heydər Əliyev Fondunun vitse-prezidenti, ADİ İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində abadlaşdırılan növbəti həyat Nəsimi rayonu, Azər Əliyev və Sabit Rəhman küçələrində yaşayan sakinlərin istifadəsinə verilib. Heydər Əliyev Fondunun vitse-prezidenti, ADİ İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyət Bakı şəhəri Nəsimi rayonu Azər Əliyev küçəsi 5, 5A, 7, 9 və Sabit Rəhman küçəsi 2A ünvanında 1000 nəfər sakinin yaşadığı binalar əhatə edir. Bizim Həyat layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır. Məktəbdən gələndə mən sıraca şöyle çıxıram, Rolex sürürəm. Elə ola bilər ki, mən 11-də çıxaram, 5-də çıxaram, həmişə mən çıxıram və biz rolik sürürük, başqa yerlərə gedirik, oynayırıq. Mən burada çox xoşuma gəlir və buradan mən getmək istəmirəm. 11 yaşım var, mən bu binanın sakiniyəm. 2 il əvvəl buralarda çox pis gündəydi. Sağ olsun Leyla Əliyeva xanım bura tədbir verdi və buraları düzəltdirdi. Çox gözəl oyuncaqlar gətirildi. Oyuncaqlar, iqruşqalar, şahmat gətirildi, basketbol sahaları düzəldirdi. Həmişə qardaşımla bir yerə düşürük, burada oyun oynayırıq, turnikdən sallanırıq, futbol oynayırıq. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti nəzərə alınıb. Bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarını səmərəli keçirmələri və onlarda sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədi ilə müxtəlif idman qurğuları, futbol, şahmat meydançaları, uşaqlar üçün oyun meydançaları salınıb. Yeni həyətin ərazisində 5 ədəd söhbətgah inşa edilib. Oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Təşəkkürümü bildirirəm ki, belə gözəlliklərə bizə də növbə çatdı. Çünki mən bilirdim ki, hər həyətdə bu gözəllik gedəcək. Əsas odur ki, bura çox belə bərbad bir vəziyyətdə idi. Ancaq indi baxıram, sevinirəm. Sevinirəm ki, burada uşaqların ən gözəl bir yeri olacaq. Sevə-sevə bayra çıxıb, sevə-sevə oynayacaqlar. Uşaqlar burada oynayırlar, özləri, vəziyyət çox gözəldir. Doğrudan gözəldir, adama ləzzət eləyir, insan yaşamaq istəyir. Sakinlərin istək və maraqları nəzərə alınaraq həyətdə yeni liftlər, işıqlandırma dirəkləri, təhlükəsizlik kameraları quraşdırılıb. Binanın fasadları, dam örtükləri və giriş hissələri təmir olunub. Bloklara elektromaqnit kartla giriş sistemi tətbiq edilib. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpası ilə yanaşı əlavə olaraq 30 ədəd ağac əkilib və 2000 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Qeyd edək ki, sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur. Son illər elektrik, su və qaz sayğacılarının quraşdırılmasında, onların dəyişdirilməsində müsbət irəliləyişlər müşahidə olunsa da vətəndaşların bu sahədə şikayətləri azalmır və müraciətlər hələ də daxil olmaqdadır. Növbəti reportajımızda Gəncə şəhərində yaşayan Şabanovlar ailəsinin qaz sayğacı ilə bağlı üzləşdiyi problemə aydınlıq gətirməyə çalışmışıq. Gəncə sakini Elnarə Şabanovaya aid sayğacın problemi ilə bağlı videonu onun qohumu Elçin Cavadov göndərib. Videonu təqdim edirik. Deməli, gəlib bu çoçki dəyişiblər, söküb köhnə çoçki yerinə qoyublar təzə çoçik. Bu təzə sayğacın 4 ay üstündən keçəndən sonra gəlib cərməni yazıblar ki, bəs çoçikin bu hissəsində, bu borunun içəri hissəsində klapan var, klapan deşilib. Bunun da, mən sual verəndə ki, bu klapan necə deyişilib ki, blomb üstündədir. Mənə yücürə bəhanələr gətirirlər ki, Azərqazın əməkdaşları, Azərqazın işçiləri, regionalın qaz idarəsinin müdürü,
Gəncə Qaz İdarəsinin müdürü. 100 cürə bəhanələr gətirirlər ki, küçədən keçən bəlkə deyişib. Sonra deyirlər, sən evi kimdən almışsansa, 5 il bundan qabaq olan evin sahibini ver məhkəməyə. Yaqın o, Azərqazın əməkdaşları təzə çocuk qoyanda, o köhnə çocuk qoyanda, onlara pul təklif edib, pul verib, onlar çocuğun içini deşiblər. Köhnə eviyyəsi də, mən evi kimdən almışamsa, o adam da yoxdur həyatda. O adam rəhmətə gedib. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovun mövqeyini öyrəndik. Bu abonentin istifadəsində olan qaz sayğacında deşilmə faktı öz təsdiqini tapıb laborator analiz zamanı və qeyd edim ki, bu analizlər təkcə Azərqaz əməkdaşları tərəfindən həyata keçirilmir. Sayğaclara müdaxilə halları baş verərsə, Metrologiya Departamentində Azərqazdan başqa digər iki dövlət qurumunun nümayəndələrinin Antinsar və İstehlak Bazarının Nəzarət Dövlət Xidmətinin və Energetika Nazirliyinin Enerji Tənzimləmələri Agentliyinin nümayəndələrinin iştirakı ilə yoxlanış həyata keçirilir və yekun olaraq rəy formalaşır və onlar yekun sənədə imza atırlar. Sayğac möhürlü sayğacdır, amma möhürü yerində qalmaq şərti ilə onun içərisinə deməli, deşik açıldığı faktı aşkarlanır. Bu da sırf müdaxilə halıdır. Amma abonent əgər bu ona yazılmış, itirilmiş qazın bərpası ilə bağlı borcdan narazılıq edərsə, o halda təkrar müraciət edə bilər, özünün iştirakı ilə bir daha laboratoriyada bu prosesə nəzər yetirmək olar, sənədlərlə tanış ola bilər və s. addımlar atıla bilər. Gəncədə müşahidə olunan leysan yağışları səbəbindən şəhərin bir sıra qəsəbə infrastrukturuna ciddi ziyan dəyib. Ətraflı növbəti reportajımızda. Gəncədə hökm sürən qeyri-sabit hava şəraiti bir sıra problemlərə yol açıb. Yağışdan sonra yaranan sel suları vətəndaşların evlərinə dolub. Daha ciddi vəziyyət Gəncənin qəsəbələrində yaşanıb. Problem xüsusilə də yeni salınmış yaşayış massivlərindən olan Məhsəti qəsəbəsində hiss olunub. Qəsəbə sakinlərinin sözlərinə görə ərazidə kanalizasiya sistemi olmadığından yağış suları küçələrdə iri gölməçələr yaradıb. Poçta biz gələ bilmirik. Fırlanırıq, obrisi küçədən gəlir. Evdə dəlil uşaq var. Mən neçə saat gərək onu qoyam evdə tək ki, gələn buranın pulunu ödəyəm gələm. Özüm müharibə veçirəm. Oğlum qazi. Görün mən nə gündəyim. Bax, sizin üçün də üzürəm. Belə olmaz axı. Xahiş eləyir, adiyyatı qurumlardan bizə bir köməkdarlıq eləsinlər. Nəysə bir, bizə nətər deyim, bir əncam çəksinlər. Belə olmaz. Bax, özünüz görürsünüz, bax, qaz turbaları zadır. Hamısı suyun altındadır. Və bu teçka versə, olsa nətər olacaq? Çürümə gedir axı, bu qaroziya gedir bu turbalarda. Nətər olacaq bunun axırı? Evimin içində dəhşət su, yağış suları, küçənin bütün axımlarını, bütün qəsəbənin axımlarını bu küçəyə veriblər. Heç bir yerdən köməyim yoxdur. Heç bir yerdən gəlib, nə baxmayıblar. Baxıblar, baxıb gediblər. Baxıb getməklə nəsə bir şey eləmirlər. Şikayətçilər bildirir ki, bu ərazidə hava şəraitinə görə yaşanan ilk hal deyil. Hər dəfə güclü yağışlardan sonra Məhsəti qəsəbəsinin sakinləri bu mənzərə ilə üz-üzə qalırlar. Qeyd edək ki, ilkin məlumatlara görə yağış suları qəsəbədə ondan artıq evə, rabitə və digər xətlərə də ziyan vurub. Məsələ ilə bağlı Gəncə şəhər Kəpəz rayon icra hakimiyyətindən mövqe öyrəndik. Baş məsləhətçi Fərid Nadirov problemə aydınlıq gətirdi. Gəncə şəhəri Kəpəz rayonu inzibati ərazisinə aid olan Məhsəti qəsəbəsində yağış sularının yığılması ilə bağlı bildirmək istəyirəm ki, uzun illər bundan qabaq həmin qəsəbədə vətəndaşlar tərəfindən küçələrin çıxışları zəbt edilmişdir və bu səbəbdən intensiv yağan yağışlar zamanı bu kimi hallarına rastlaşırıq. Buna baxmayaraq, Gəncə şəhər və rayon icra hakimiyyətləri tərəfindən mütəmadi olaraq xüsusi texnikalar vasitəsilə yağış suları həmin ərazidən xaric olunur. Məlumat üçün bildirirəm ki, Gəncə şəhərində Azarsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən su və kanalizasiya xətlərinin çəkilməsi işləri aparılır və bu işlər mərhələli şəkildə həyata keçirilir. Söz gedən ərazidə də su və kanalizasiya xətləri mövcud deyil və Azarsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən təsdiq edilmiş müəyyən qrafik əsasında qəsəbədə yenidən qurma işləri aparılacaqdır. Ümid edək ki, yaranmış problem tezliklə aradan qaldırılacaq. Ötən ilin iyul hadisələri zamanı erməni təxribatı nəticəsində Tovuzda bir çox evlərə, mülki obyektlərə ciddi ziyan dəymişdi. Evləri zərər çəkənlərdən biri də Dondar Quşçu kəndində yaşayan Abdıyevlar ailəsidir.
Ailiyə evlərinin təmir olunması təklif olunsa da, onlar bundan imtina edərək tamamilə yararsız hala düşən evlərinin yerində yenisinin tikilməsini istəmişdilər. Uzun müddət idi ki, arzuları həyata keçməyən ailə problem verilişinə müraciət edərək qarşılaşdığı çətinliyin tam təfərrüatını danışıb. Həmkarım İlkin Abbas isə Abdiyevlər ailəsinin problemini Tovuz İcra Hakimiyyətinə yönləndirib. Verilişimizin məsələyə müdaxiləsindən sonra zərər çəkən ailə indi bir arzu ilə yaşayacaq. Yeni evlərinə köçəcəyi günün çatması arzusu ilə. Ötən ilin yul ayında mənfur düşmən tərəfindən mərmi atəşinə tutulan evlərdən biri də verilişimizə müraciət edən Tovuz rayonu Dondar Quşçu kənd sakini Elnarə Abdiyevanın ailəsinə məxsusdur. Elnarə xanım həmin hadisədən sonra evinin tamamilə yararsız hala düşdüyünü bildirir. O, məhz bu səbəbdən hər gün qorxu və təşvişlə yaşadığını deyir. Tovuz döyüşlərində bizim evdə zərər görübdür. Evimiz hər dörd tərəfdən yəni çat veribdir. Evlər siyahısında bizim evdə siyahada olubdur. Deyirlər, standartlara uyğun tikilməyib eviniz. Qardaşım, qurbanım, mənim tikdiyim budur. Əzəb əziyyətlə tikmişəm də bu. Mən bunu tikmişəm. Mən özüm eləməmişəm ki, bu erməni atma nəticəsində olubdur. Mən özüm yetimçilikdən böyümüşüm. Yəni ki, istəmirəm də uşağın da sabah o ev başımıza düşsə. Bizə nəsə olsa uşağın vəziyyəti gələcəyi nə olacaq, mən çox narahatım. Hazırda 2 az yaşlı övlad böyüdən ana komissiyanın rəyindən narazıdır. Elə buna görə də o, çarəni problem verilişinə müraciət etməkdə görüb. Evin qurban olun, 4 tərəfdən də çat veribdir. Yücü, yəni aralanma gedib də evdə. Qəzi, hər dəqiqə bilmək olmurdu, hər dəqiqə başımıza uça bilər. Hər dəqiqə kim qarantı verir, səhər bəlkə güclü zərzəl olur. 2 az yaşlı evlat böyüdürüm. Evə valla əlimizi vururuq, yəni qum üstümüzə gəlir. Hər dəqiqə qorxurdu adam ki, yəni kubik adam üstünə düşə bilər. Yəni özümüzdən qorxmuruq, körpə uşaqdan qorxuruq. Xahiş edirəm, əlim hər yerdən üzülüb və sizə Real TV-yə müraciət eləmişəm. Xahiş edirəm müraciətə. Siz baxasınız. Biz də öz növbəmizdə məsələ ilə bağlı Tovuz rayon icra hakimiyyətindən münasibət öyrəndik. Tovuz rayon icra başçısının birinci müavini rayon fövqəladə hallar komissiyasının sədri Rəşad Zeynalov məlum məsələ ilə bağlı bildirdi ki, Dondar Quşçu kənd sakini Natiq Qasımova məxsus olan yaşayış evinə 2020-ci il iyul döyüşlərindən sonra rayon icra hakimiyyəti əməkdaşları tərəfindən və fövqəladə hallar nazirliyi tərəfindən baxış keçirilib. Vətəndaşın evinin təmir bərpa işlərinə başlanılması ilə bağlı tapşırıq verilsə də, ev sahibi Natiq Qasımov əmlakının təmir olunmasını istəməyib və bununla bağlı müqavilədən rəsmi şəkildə imtina edib. Son olaraq, Tovuz rayon icra başçısının birinci müavini Rəşad Zeynalov qeyd etdi ki, ailənin istəyi nəzərə alınacaq və yaxın bir ay ərzində zərər çəkmiş ailəyə elə həmin həyat yanı sahədə yeni ev tikiləcək. Problem verilişi olaraq daha bir ailənin probleminə işıq saldıq. Tezliklə Elnarə xanıma öz yeni evinə köçməyi arzuluyuruq. Qoy onun həyatında yeganə problem arzusuna çatmaqda vəsiləyə çevrilmiş verilişimiz olsun. Növbəti sürətimizin qəhrəmanlarının problemi də məhz verilişimizin müdaxiləsi nəticəsində öz həllini tapıb. Ətraflı Şimal büromuzun müxbiri Rauf Əhmədov danışacaq. Su var, lakin sakinlər ondan istifadə edə bilmirlər. Səbəb su xətlərinin sıradan çıxmasıdır. Söhbət Qubanın Qəzərzeyid kəndindən gedir. Sakinlər bildirir ki, illər öncə öz vəsaitləri hesabından mənzillərinə su çəksələr də az sonra borular sıradan çıxıb. Bu səbəbdən də bir neçə dəfə boruları təmir ediblər. Lakin bir müddət sonra yenidən su xətlərində yaranan problem səbəbindən sakinlər içməli su problemi ilə üzləşiblər. 2002-ci ildən öz vəsaitimizlə bura su çəkdik. Cəmi cümlətənin bu suyu 6 ay gördük. 6 aydan sonra təmiz deməli su linası demək olaraq bərbad vəziyyətə düşdü. Bizə su gəlib çatmadı. Deməli, 2002-ci ildən bu vaxta kimi hər dəfə, hər il öz vəsaitimizlə buranı bərpa edir. Su var. Bizə gəlib su çıxmır, çatmır. Niyə? Bizdə deməli, liniya uzaqdır. Liniya da parça-parçadır. Pis vəziyyətdədir, yoxlaya bilərsiniz. Baxın, kanalizasiya suları ora daxil olur. Gəli, kimin həyətinə gəlirsə kanalizasiya su. Hamısından soruşun, əgər mən yalan deyirəm. Qardaş, su keçib həyətimə baxaq. 10 il o həyətə Ukrayna su gəlib, əgər bax, əgər gəlibsə mənə nə deyirsən deyinə. Su məsələsi bizdə çox problemdir. Kömək eləyin bizə, xahiş edirəm. Problem səbəbindən illərdir sakinlər içməli suyu qonşu kənddən gətirdiklərini deyirlər. Bu isə onlara heç də asan başa gəlmir.
Biz Bağbanlı kəndindən vedrə ilə su daşıyırıq, eşek arabası ilə, maşınla, kimin neyə gücü çatdı. Utanırıq, hər qapıya gidəndə üzümüzə qapında bağlayırlar, xoşla qarşılayan var. Ayıbdır, buna görə biz qalmışıq bu vəziyyətdə. Xahiş edirik, yuxarı qurumlardan bizə su haqqında bir axır köməkli gələsinlər, ya ninamızı çəksinlər, ya bizə təzə artizan quruşu qazıtdırsınlar. Başqasının heyətinə gətiririk, yəni qonşu kənddən, o eşek arabana, əlinə. Adam bir hayata neçə dəfə gidər, bir dəfə gidəndə ikinci dəfə qapını üzümüzə bağlayırlar ki, bəsdir də, doğrudan da hələ də kimisə heyətinə 10 nəfər su üçün gələndə nətə olar. Qəzər Zeyd sakinlərinin içməli su problemi ilə bağlı Quba rayon icra hakimiyyətinə məlumat verdik. Rayon rəhbərinin göstərişi ilə əraziyə gələn icra başçısının birinci mavini Tariyel İbrahimov və digər rəsmi şəxslər sakinlərin problemi ilə yerində tanış oldular. Rəsmilər sakinlərə problemin qısa müddət ərzində həllinə söz verdi. Əraziyə gəldik, baxış keçirdik, yerində cəmaatla görüşdük, problemlərin öyrəndik. Bir sıra məsələlər var ki, onlar bugün bir hələ indicə anındaca, yerindəcə, məsəl üçün cəmaatla araşdırıldı ki, bura neçə metr məsafədir, nə qədər su xətti lazımdır, nə qədər vəsait lazımdır. Bir qismi indi hal-hazırda kömək olundu cəmaata. Bu yaxın günlərdə də texnika vasitəsilə qazılacaq, müəyyən işlər görüləcək burada, cəmaatı razı salınacaq. Beləcə problem verilişinin müdaxiləsi ilə daha bir problem həllini tapdı. Su aydınlıq hesab olunur. Odur ki, gözünüz aydın olsun, əziz sakinlər. Problem verilişi olaraq vətəndaşlarımızın şikayətlərini işıqlandırıb, onların həll olunmasına çalışırıq və biz çox istərdik ki, hər bir tamaşaçımızın üzləşdiyi çətinlik tezliklə aradan qaldırılsın. Çünki problemlər öz həllini tapdıqda əməyimizin hədər getmədiyini hiss edirik və bu bizi daha da həvəsləndirir. Odur ki, məktub şəklində şikayətinizi bizimlə bölüşmək üçün bir daha ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Və salam, problem verilişi bugünün işini yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.